Üz təm... Oh! Nəhayət ki, Azərbaycanda da PR paketləri görə bildik. Bir çanta dolusu xoşbəxtlik. 1, 2, 3 və 4 dənə kiprik. Həyatımda heç kiprik taxmamışam desəm. Mənim bebişlərimi unutmayıblar. Qızlarım üçün 3 dənə çox şirin maska. İndi baxaq görək bizimkilər nə yaradıb. Birinci Clean Balm. Buna çox sevindim şu an. Üz təm... Oh! Hayır. Üz təmizləmə balmımız var. Qoxusu çox gözəldir. Makyaj təmizləmə dəsmalı mı? Yumuşacık. 2 dənə tonalimiz var. Açaq. 02 nömrə. Bir nömrə. Tərsinə oldu elə bil. Sizcə hansı rəng mənə olar? İndi birlikdə yoxlayacağıq bunda. Öz sponjları var. Çox qəşəng. Cidden deyirəm, ən sevdiyim sponj hissiyatını alıram bu sponjdan. Makyaj sabitləmə spreyi. Açaq. Çox gözəl qoxusu var. Tam olaraq 1, 2, 3, 4, 5 dənə göz üçün shimmer. Xoş gəldin. Qızım dərsdən gəlib arkadaşlar. Tamına 5 dənə dodaq boyamız var. Açaq. Wow. Zər içindədir. Oha. O, bu mənim rəngimdir. Bu da mənim rəngimdir. Çox qəşəngdir. Yeni il gəlir. Bir ədəd kiprik yapışdırıcımız var. Evet. Bir ədəd shimmerimiz var. Qablaşdırması da ki, özünüz görürsünüz də mükəmməl. Pudra da var. Oo. Qaş sabitləyicisi. Belə bir qaş sabitləyicimiz var. Yanında da fırçası. Super. Gəlin bundan bir yerdə bir dənə makyaj eləyim və nəticəni sizə göstərim. İndi açdığımız məhsullarla birlikdə makyaj eləyirik. Pürüzsüzləşdirmə effektini bağlayaq. Pürüzsüzləşdirməni bağladım. Sizi şöyle yakına alayım. Birinci, üzümü sadəcə nəmləndirmişəm gördüyünüz kimi. İlk olaraq tonalnidən başlamaq istəyirəm. Baxaq görək birinci hansı rəngimizə düşür. Mən elə bilirəm bu düşəcək. Baxaq. Elə öz süngərlərini öz makyaj sabitləmə spreyləri ilə ısladırıq. Daha yaxşı makyajımız alınsın deyə. Evet, qaçdırdım. İndi birlikdə tətbiq eləyək. Fikirlərimi bildirirəm. Deməli, parlaq bitişli bir tonalnidir. Son zamanlarda da türklərdən eşitmiş olarsınız. Cam cilt görüntüsü çox moddadır. Yəni, mat makyajlardan çox cam cilt görüntüsü verən makyajlar dəbdədir. Ona görə çox bəyəndim. Örtücülüyü ortadır. Yəni, mən bunu həm özəl günlərimdə rahatlıqla istifadə edə bilərəm. Ad gününə toya gedəndə. Həm də gündəlik istifadə edə bilərəm. Elza'nın qaş sabitləyicisi. Bir şey düşdü ama umarım sponj değildir. Hər dəfə deyirəm makyaj videolarında çox danışmayacağım. Çənem düşməyəcək ama çox danışıram. Bu nədir? Sabitləyici həqiqətən super. Mamam əlimdən almasa yaxşıdır. Nə vaxt yaxşı qaş sabitləyici tapıram, annem əlimdən alır. Şimdi keçirəm. Bu arada mənə hansı məhsul maraqlıdırsa birinci onu yoxlayıram arkadaşlar. Yəni makyaj sıralamasına görə getmirik. Bir şey deyim. Göz üçün shimmer istifadə eləmək istədim. Buna bir dənə baxın da nə olar. Görün necə parıldayır.
Çox qəşəngdir. Hemen kiprik taxıb gəlirəm. Bir şey deyim. Kiprik taxmağın bu qədər rahat və bu qədər asan bir şey olduğunu bilmirdim. Çox qəşəng olmadı. Uzun kipriklərim var şu an. Mən bunu günlük işlədərəm, ciddi deyirəm. Çox gözəl oldu. Mən bunu istifadə eləmək istəyirəm. Bunun nə olduğunu həqiqətən dəqiq bilmirəm. Shimmer yazılıb. Bir də buna baxın. Bir dəqiqə. Just a minute. Üzümə də bir rəng gəldi həqiqətən. Çox zər olduq. Məncə biraz matlaşmağa ehtiyacımız var. Mat dodaq boyası vurmaq istəyirəm. Amma bilmirəm hansı rəng makyajımla daha gözəl gedər. Görürsən hansı? Məncə ya bu, ya bu. Amma çox arada qaldım şu an. Gəlin bunu vuraq. Maşallah aplikatora məhsul çox gəlir. Bir saniyə. Son olaraq üzümüzə makyaj sabitləmə spreyimizi vururuq. Ay, çox heyecanlıyım. Bunu hələm istifadə eləməmişəm. Çok oldu biraz. Evet arkadaşlar, makyajımın son halı, makyajımın sizce necə oldu? Bence hiç alışılmadık, məni görmədiyiniz bir makyaj tipi oldu ve ben çok beğendim. Çok qəşəng oldu. Puanlayın yorumlarda. Rabiş, makyajım necə oldu? Mükemmel.